Salam konşu. Ne oynayacaksın? İş öldürdüler beni sen de salam verene. Sağ ol. Demin görüm ha. Hele yaxşı yadmaşım. Bu ne diyor? 3-4 gün görsənmirdin. Haralardaydın elə? 3-4 gün şeydaydım da. Ova getmişdim, ova. Ne var da şovda? Ne var ne yok? Ov əla oldu. Qaqaş canı oyayım. Demek ki, mən hava ovdan sonra bizim öydə bir ay ət almayacaq. Ət almayacaq? Yox, bir ay. Sen orada qabanı atmışsan, ay atmışsan. Ne atmış olsun şeylə? Bütün maaşımı ovda arağa vermişmişim. Bu nedir? Ayda bunun derecesine bak. Kardeş, soruşmak istedim. Araq içirsən. Canın sağ olsun, doktor sağ ol. Abi deyik, restorandan canım. Afsan! Bəli, müəllim. Nəsə lazımdır? Yaxındır. Bu nə də? Yeməyin içindən bir çay çıxır. Bu nə deməkdir? Mən nə bilim, mən sana ekstra sensat deyiləm ki? Tapanı kimi kırdıracağım, tepesini dağıtacağım. Dayan, corak olsun, kimi kırırsan, kimi dağıtırsan, kimi öldürürsen. Arvadı, arvad. Niye? Arvad her gün saat 2'de eve gelirdi, evde otururdu da görürdüm. İndi saat 5'de gelmiyor, sen o arvad mənə xəyanət edir. Kimdən sonra restoranda oturur, qəlyan çəkirlər. Tabi bana kırıracağım, gelin kimi tepesini dağıtacağım. Dayan bir deyiqa, zaysan, dəlisən. Ağlanıyor, o deyiqa bile pis fikirlər çatırsan. Bəlkə maşın vurubdu, bəlkə avtobusun altında qalıb ölüb eləyik, o dəqiqə pis şey fikirləşmə. Bəli, buyurun, eşidirəm. Haranız ağrıyır, nə şikayətiniz var? Buyurun, tez olun, görüm. Onu demiyorum, kimsə var. Buyurun. Ay doktor, mən 3 saat sağlıq heç yerim ağrımı, heç yerimdən də şikayətim yoxdur. Mən uşağımla bağlı gəlmişəm. Dedi də, gördün, nə olur uşağa? Tez o, xəstədir, ağrıyıb, burnusu anginadır, boğaz ağrıyıb, qulaqla ağrıyıb. Yo, Allah da ağlasın, elə şeylər. Və nəyə gəlmişsən də həkim yanına? Deyim də, bax, mən uşağım qırmızı ikra yemir, qara ikra yemir, lülə çabaq yemir. Tikə çabaq, un da yemir. Nə bilim mən, Holland pendiri yemir. Sonra nə bilim mən, canım sadisim, üskuşonlu malakodu yemir. Nə bilim mən, yağ yemir, qaymaq yemir, qoz yemir, fındıq yemir. Başa düşdüm, başa. Niyə yemir görəsən, bax. Yoxdur da. Afsan. Bəli, müəllim, buyurun. Bu nədir, bu subdan iyi gəlir. İyi gəlir? Bəli. Abdan olan deyicə? İyi gəlir. Abdan olan deyicə? Yox. Abdan götür, iyi də. Bu nə də yeməyin içindən bir çay çıxır. Nə deməkdir bu? Mən nə bilim, mən sağ ekstra sensatda öləm ki, mən nə deyim, nə deyim? Mən çaxsın.